Və həmçinin hədisdə də Peyğəmbər s.ə.v. bunları cəm eləmişdir. Əl-imanu ən tu'minə billahi və mələikətihi və kutubihi və rusulihi və yəvmil əxiri və bil qadəri xeyrihi və şərrihi. Yəni, bu 5 əsasa və həmçinin üstəlik qədərə imanda 6 əsasa, yəni imanı şəksiz, şübhəsiz olmamalıdır. فَمَنْ لَمْ يُؤْمِنْ بِهَا فَلَيْسَ بِمُؤْمِنْ وَالْيَقِينَ أَنْ يَقُومَ الْإِيمَانُ بِهَا حَتَّى تَصِيرَ كَأَنَّهَا مُعَيَّنَةٌ لِلْقَلْبِ مُشَاهَدَةٌ Yəni, buna iman gətirməyən artıq mümin deyildir. Və yəqin də deyir, elə bir formada olmalıdır ki, elə bir ki, qəlbi ilə onu görmüş kimi. Qəlbi ilə onu görmüş kimi. Necə ki, gözü ilə günəşi gördüyü kimi və Allah Teala'nın verdiyi, xəbər verdiyi Allaha, mələklərinə, qiyamət gününə, kitablara, rasullara, qədərə, şərrinə, xeyrinə və şərrinə o inanması necə olmalıdır? Gözü ilə günəşi gördüyü kimi, qəlbi ilə də elə bir ki, bunları gördüyü kimi olmalıdır. O cür yəqin olmalıdır. Və lihədə mən qalə minəsələr, əl-yəqin, əl-imanu kullu. Ona görə sələflərdən biri demişdir ki, yəqin imanın hamısıdır. Və üçüncü əsas, demək, birinci əsas səbir, ikinci əsas yəqin, üçüncü əsas insanları Allaha çağırmaq, doğru yolu göstərmək. Və Allah Teala buyurur, Fussilət surəsi 33-cü ayədə, وَمَنْ أَحْسَنُ قَوْلًا مِمَّنْ دَعَى إِلَى اللَّهِ وَعَمِلَ صَالِحًا وَقَالَ إِنَّنِي مِنَ الْمُسْلِمِينَ وَمَنْ أَحْسَنُ قَوْلًا Sözlər içərisində Allaha çağırandan daha gözəl sözü olan kim ola bilər? Danışıqlar çoxdur da. Və danışıqlar içərisində ən gözəl söz hansı sözdür? Allaha çağıran sözdür. Bundan daha gözəl söz ola bilməz. Və eyni zamanda salih əməl edər və deyər ki, mən müsəlmanlardanam. Və Həsən Əbas Rəhimullah dəvətçi haqqında deyir ki, Hədə Həbibullah, bu Allahın həbibidir, sevimlisidir. Hədə Vəliyullah, bu Allahın dostudur. Əsləmə lillahi, Allaha təslim olmuş. Və əmilə bitaətihi və Allahın əmirlərinə, itaətinə boyun əymiş. Və dəəl xalqə iləyhi və insanları ona çağırmışdır. فهذا النوع افضل انواع الانسان واعلاهم درجه عند الله يوم القيامه və bu növ insanlar qiyamət günü insanlar içərisində ən yüksək dərəcəsi olan insanlardır. Və onlar Allah Taala'nın istisna etdiyi kimsələrdir. Ziyana uğrayanların içərisindən istisna etdiyi kimsələrdir. والعصر ان الانسان لفي خسر إِلَّا الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ وَتَوَاصَوْا بِالْحَقِّ وَتَوَاصَوْا بِالصَّبْرِ Allah Teala and içir, and olsun əsrə, zamana, vaxta, həqiqətən insan ziyan içərisindədir. İman gətirib, salih əməl işləyənlər, haqqı tövsiyə edənlər və səbri tövsiyə edənlərdən başqa. Demək, istisna olanlar kimlərdir? Elm öyrənənlər, sonra əməl edənlər və öyrənib, əməl etdiyinə başqalarını çağıranlar və bu yolların üçündə də səbr edənlərdir. Yəni, Allah-u Teala and içərək buyurur ki, yəni insan növü xüsrandadır. Yalnız bunları kamilləşdirənlərdən başqa iman, salih əməl və bundan sonra başqalarını da çağıranlar və bu yolda səbr edənlər. Şafi Rəhməullah buyurur ki, لَوْ فَقَّرَ النَّاسُ كُلُّهُمْ فِي سُورَةِ الْعَصْلَ كَفَتْهُمْ İnsanların hamısı bu surə haqqında fikirləşsəydi onlara, Kifayət edərdi. Həqiqətən insan belə şeylər fikirləşməsi onu artıq danışıqlardan, artıq söhbətlərdən uzaq salır. Deməli, insana fayda verən elm öyrənməsi, sonra əməl etməsi və öyrənib əməl etdiyinə insanları çağırması və bu yolda səbr etməsidir. وَلَا يَكُنُ مِنْ أَتْبَاعِ الرَّسُولِ عَلَى الْحَقِيقَةِ إِلَّا مَنْ دَعَى إِلَى اللَّهِ عَلَى بَصِيرًا Və həmçinin buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin həqiqi yolunu davam etdirənlərdən sayılmaz Allahın yoluna çağırmadıqca. Allaha tərəf çağırmadıqca. Yusuf surəsi 108-ci ayədə Allah Teala buyurur, Qul hədi səbili ədru iləllah. De ki, bu mənim yolumdur, mən Allaha çağırıram. Alə basiratin ənə və mən ittəbəni. Mən
bəsirət üzərində mən və mənə tabi olanlarda. De ki, mən Allaha çağırıram. Deməli, burada keçən ədru ilallah fəsəbil və səbil ətbə əddəvət ilallah. Bu da onu bildirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu və ona tabi olanların yolu Allaha çağırmaqdır. Fəmən ləm yədru ilallah fəleysə alə səbili. Kim Allahın yoluna çağırmazsa, Allahın yoluna çağırmazsa, onun Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu gedənlərdən sayılmır. Allahın yoluna çağırmaq da necə olur? Quran, sünnə ilə və bunları da sələfin başa düşdüyü formada. Yəni, boş sözlərlə, boş danışıqlarla yox. Quran və sünnəyə öyrədirsənsə, Quranı, sünnəni, hədisləri Allahın yoluna çağırmış sayılırsın. Alə basiratin Əl-basirət əl-təbətu fiddin. Bəsirət də nədir? Dində sabit olmaqdır və yaxud da ibrətdir. Yəni, elm üzərində. Elm üzərində. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmin həqiqi tabiçiləri dəvət edənlərdir, Allahın yoluna çağıranlardır və dəvətlərini də necə aparanlardır? Elm üzərində. Elm də nə üzərində qurulur? Quran və sünnə. Quran və sünnə. Quran və sünnədən kənar bir dəvətdə heç bir bərəkət ola bilməz, heç bir xeyir ola bilməz. Və dördüncü əsas isə, yəhdunə bi əmrinə. Artıq burada da izah olunur. Bizim əmrimizlə doğru yolu göstərənlər. Deməli, bu ayədən çıxan Səcdə surəsində keçən dörd qayda, dörd əsas çıxarıldı. Birincisi səbir, ikincisi yəqin, üçüncüsü nə oldu? Hidayət. Yəni, çağırmaq, insanları çağırmaq. Və dördüncü isə əmrimizlə çağırmaq. Əmrimizlə. Əmrimizlə doğru yolu göstərmək. Və fi zəlikə dəlil alə ittibaihim mə ənzəllallah alə rəsuli və hidayətihim bihi vəhdə dünə qeyri minəl əqvali vəl ərai vəl nihəli vəl mədəhim bəl lə yəhdunə illə bi əmrihi xassa. Fikir verin. Bu açıq aydın dəlildir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olanlar ona nazil olana tabi olurlar. Və onunla, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə nazil olanla insanlara doğru yol göstərirlər. Sözlər, görüşlər, fikirlər, məzhəblərlə yox. Nə ilə? Quranla, sünnə ilə. Bəl lə yəhdunə illə bi əmri xassa. Yəni onlar hansı ki, o imamlar, o nümunə götürən kimsələr, yəni bundan başqası ilə dəvət etməzlər. Fəhəsələ min hədə ənə əimmətəd-din əlləzin yuqtədunə bihumulləzinə cəməu beynə sabri vəl-yəqini vəd-dəvəti iləlləhi bussünnəti vəl-vəhyi lə bil-ərai və lə bil-bidə. Deməli, xülasə olaraq, dində imamlar, dində nümunə götürülən kimsələr, o kimsələrdir ki, onlar səbri, yəqini və Allahın yoluna sünnə ilə, vəh ilə çağırmağı cəm edənlərdir. Rəylərlə, görüşlərlə, bidətlərlə yox. Fəhəuləy xuləfəur rəsuli sallallahu aleyhi və səlləm fi ümməti. Və bu kimsələr Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətində onun ardıcılarıdır. Və bu cür dəvət edənlər onun sallallahu aleyhi və səlləmin yolunu gedənlər, onun dostlarıdır. Mən ədəhum əv xarabəhum fəqəd ədəllaha subhanəhu və ədənəhu bilhar və artıq onlara qarşı çıxan da, onlara düşmənçilik edən də artıq Allaha qarşı düşmənçilik etmişdir. Necə ki, ilahi hədisdə gəlmişdir. Artıq burada bir fəsil tamamlanır. İnşallah kifayətlənək. İnşallah mümkün olsa fəsilləri götürmək olar. Çox faydalıdır. Allah təala şifa versin. Salamun aleykum.